Düzgün eleyip ona göre ki onlar düz hareket edemirler de. Harizden pul alırlar. Burada aranı karıştırırlar. Aranı karıştırmak yerine neyine zarar tutursunuz? Mitingler teşkil edirlər. Lazımsız mitingler. Heç kim gitmir ora. Öyle görürsünüz ki heç kim gitmir daha ne. Çekilin oturun yerinizde de. O keçirilen mitinglerin hansınsa mesela talepleriyle tanışsınız mı? Hamısıyla tanışam. Mesela hansı talepler sizce lazım değil? Minlə tələblər var olan, heç biri də... Birin deyil də. Məsələn, tələblərdən bir neçəsini istəyirsiniz, yadınıza salım. Əmək haqlarının qaldırılması, siyasi məhbuslara azadlıq, daha yaxşı səhiyyə, daha yaxşı təhsil. Məsələn, sizcə bunlar lazım deyil mi? Hamısı lazım deyil. Bizim prezident güya ki, bunları etmir, edir axı. Siz deyirsiniz, lazım deyil axı. Bunların mitingi lazımdır, bunların çıxışları lazımdır. Ölkə başçısı hər şeyi həll eləyir özü. Bütün əhali də ona inanır, hamımız da ona inanırıq. Bilirik ki, əsr prezidentdir. Prezidentdir olan. Mən sənə hiç bir narazılığınız yoxdur. Yox, düz eləyir, nə inir, düz eləyir.